Elektron test proqsunu necə istifadə edə bilərəm? Onun üç sistemı var. Daxil oluram, mündəricət bölməsinə. İstənilən bölməni seçib testlərini işdirirəm. Məsəl üçün Azərbaycan qədim dövr, ibtidai icmanı seçdim. 1-ci sualdan da başlayıb seçə bilərəm. İstəsəm ortadan hər hansı bir sualı seçə bilərəm. İstəsəm başqa bir sual. Bu formada yeni sualları seçib yekunda bitirdiyimdən sonra testə qoşulmaq vuraraq bitirirəm. Və bundan sonra mənə Düzgün cavabların, səhv cavabların və cavab vermədiyim suallar təqdim olunur. Bu formada yenidən izləyə bilərəm. Və ya xo, mən bu formada yox, istəyirəm ki ə, özümü sınaq yaradım. Sınaq istəmlə bölmədən testlə işdim. O zaman sınaq yaradara bölməsini seçirik. Sual sayını seçirik, təxmini nümunə seçirəm. Burda istəsək bütün bu fəzadakı testlərdən sınaq işləyə bilərik, istəsək ayrıca bölmələri buradan seçərək və ya bütün onların alt bölmələrindən istənilən özünü seçərək sınaq yaradaraq test işləyə bilərik. Nümunə üçün yaratdıq, bitir düyməsini vurduq və bizə 10 sual yazdığımıza görə 10 suallıq sınaq təqdim oldu. Cavab verib testi yekunlaşdırıb bitiririk. Yenə də bizə düzgün, yanlış və cavab vermədiyimiz suallarla bu formada tekdim olur. Yenidən işləmək üçün kitabə qayıd düyməsini sıxır və bu formada yenidən kitabı istifadə edir. MÜZİK